Bananın dünyada 500-ə yaxın növü var. Yalnız qida üçün bananın 5 növü yeyilir. Ondan həm meyvə, həm də desert kimi istifadə edilir. Karib adalarında bananı bişirib, içərisində müxtəlif qatqılar qataraq ondan bal düzəldirlər. Bu balla çörək, keçub, spirtli içkilər hazırlayırlar. Bananın tərkibində olan vitamin və minerallara insan orqanizmində aşağıdakı müsbət təsirlər göstərir. Əhval ruhiyyəni qaldırır, sümükləri möhkəmləndirir, bədənə enerji verir. Soyuqdəymə əlamətini aradan qaldırır, beyin qan dövrəmini yaxşılaşdırır. Dəriyə sürtüşdə qara nöqtələri aradan qaldırır. Mədənin fəaliyyətini yaxşılaşdırır. Ürək əzələsini möhkəmləndirir. Böyrək şlaklarını parçalayır. Sinir sistemini möhkəmləndirir. Çoxlu alkohol qəbulundan sonra intoksiyasını aradan qaldırır. Siqaret səbəbli bədənə toplanmış nikotinin miqdarını azaldırır.